Koftaya 40 manata. 42-dən 50-yə kimi. Bax, bu üçün üzü qara oldum. Bax, bunun üçün bugün gələnlərin yanında Seva. Seva finaldır ya, всё. Bax, bunu kim dünən gəldi, əli boş getdi. Bugün gəldi, əli boş getdi. Bax, tumluq, yəni yoxdur. Ne, bax bu qalıb. 5 manatdır. 60 manata, bax bunun üçün dünən Çox sağ olun, Səadət millət xanım. gəldi də. Bütün Sağ olun, xoş gəlmisiniz. Bütün Bakı Sevadır müştəriyə bax. 60 manata. Bax bu qolu bildiniz də. Вы меня видите? Baxın bax buna gəldi. Bax 40 manat. Paylaşaq. Bax 40 manat Dolce Gabbana. Bu bunlar başqa. Bunlar əcəb aləmdir ya. 40 manat. Sonra bax buna bax. 40 manat. Bununla da уже Новый годы. Vururam başa da. Bax, bunlar hamısı ayrı-ayrı şeydir. Bax belə bax. Sonra bu Noruş Dalidadan endirimlər var. Kimdə onu soruşun? Ayda xanım. Dali daşına Azərbaycanda mən baxıram da. Mənim üçün uje, mənim üçün yox ha. Ancaq tam səbir Siz göstər. Müştərilərimiz üçün yaşıl işıqdır da. Vallah. Buna bax. Ola 40 manat da dedim ha. Sonra buna bax 60 manata. Maşallah. Hamı buza. Bu heç yanda qalmadı da. Son bir ədəd 50 manata bax. Naturalni kaşmir. Bilirsiniz də. Bundan da son bir ədəd qaldı. Dedi, deyə bilmərəm filiallarda harda var, yoxdur. Babat satdım. Babat bunları satdım. Bax. Dünənki gün nə idi? Qucaq qucaq. Bəli, bəli, bəli. Qiymətdən deyirəm, amma yatırsan 60 manata. Kofta istəyirsiniz, nə Var istəyirsiniz? 40 manata Bax, köynəklər var. neçəyə? 70 manata. Bunlar bir sənədir. Giyinən deyir ki, oy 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 oy. Oy, bax, bunun üçün bunun özüm giyinirəm ha, göyün, nə bilim, sort ba sortun. O kolleksiyadan da bax bir dənə bu qalmışdı. Bax bunun üçün kimlər gəldi, qeytdi. Bu şeydən gəldi də, müştəri dastavkaya göndərmiş, o bəli, bəli. qeytdi. 50 manata bax bunu istəyənlər bu gün nə qədər adam qeytdi ya bu Anyuka. Если вам кофта не интересна, bir gün başqa şeylər. Xanımlar zəhmət olmasa canlımızı paylaşaq. 55 manat köynəyə bax. Alma da qurbanım gəl. Mala əl vur, denən ki Nuruş. Əcibin əcibin Leyla ya. xanım göstərdir. Bordo rəng 44-46 ölçü var. Var xanım, var. Koftalar, Var, var, bəli. ölçü yoxdur. Mamına bax. Ölçülər 60 var, manata. bəli. Bu bir sən nədir? Bu bizim krasotkalarda giyinir. Kofta maraqlı deyilsə keçir başqa sifət. Aa, yaxşı kofta deyirəm, nə maraqlıdırsa. Ya bura ürəyim. Allah şahidi sənsə bu gün nə elədim ona? Nə olub? Nədir qurban olum? Yun dəstlər var, şalvar kofta Var, dəsti var. var, var, bəli. Ədəbinizlə, tərbiyəvizlə oturun, baxın, qurban olsun. Xoşunuz gəlmirsə, məcbur deyilsiniz də. Gedin, yoldaşınız gələcək, ev işlə məşğul olun. Bunu bu gün neynədim? Bu ən çox istənilən, Ən çox ən çox, satılan. bəli, bəli, satılan. 95 manata bax panço. Xahiş eləsiz. Bir də bunu Sevay mən geyinə bilərəm də ana. Şalvar üstü kofta var. Balonka Seva, ana, kutkalarımız gelinə var, bəli. Əyib deyir ki, indi bax çəkicəklə şəklimi. İndi hər insan öz tipi, tərzi var da. Düz bu mənim tipim deyil. Yəni Sumqayıt filialımız xoş gəldiniz. bax bu cür nə? Ulyotlu bir də haqqı hesab buna bax, adam var da. Nuruş balamsa mən bax belə şeylər giyinirəm belə. Məclisə girir ki, вообще 95 manata bax bu cür nə? Salam, salam. Günay. Gündən atırsınız da çox bəyənirəm. Printə bax. Nə enliliyində, nə uzunluğunda olursansa. Bəli, bura Nərmanov filialıdır. Sonra. Bəyəndiyiniz geyimləri WhatsApp Ekranı nömrəmizə bəyənər, atın. xanımlar zəhmət olmasa. Bax bu da Sizə daha Neynədir? ətraflı məlumat verilsin. gəldi. Bəli. Bax bu da super bir də yoluçnu. Aytaca deyirəm yoluçnu. Deyir məndə yox. Bax bu da naturalny mex. Mex sнимается. Bilirsiniz də, yəni ələ mallar var. Zeynələ bax, səbirli olun göstərəcək. Nə istəyirlər? Qol qısa koftalar. Qol qısa vaxtıdır. Bu il dedim qış olmayacaq. Nə olub sizə qurban olum? Bax, Xeyr, yoxdur balaca bədən. bu da çox super üst geyimi. Bunlar uzun uzadı danışmıram ki, çünki Bakının 50%-na satmışam. Razısan hani? Bəli, bəli. Bax, Bakının 50%-na durum maldır. Bu nə? Durum. Sonra Seva o şey gəldi ya. Ekranı bəyənək, xanımlar zəhmət olmasa canlımızı Bax. paylaşaq. Bunu pomnite də ruslar demiş ki, pomnite. Seva bu da geyinim. Geyin geyin. Əyib deyil. Yo geyin. Qeyri-adi modeldir. Adi qeyri-adi. Ha. Bax da. Xanımın əynindəkindən Əhmədli filialınıza gəlib, 5 filialımızın 5-ində Bəli. də var. Bu bir sən nədir? Bu filiallarımızda mövcuddur. Bu şikarlı bir dənə haqqı hesabdır. Bax. Panço deyirsiniz, nə bilim, jiketik deyirsiniz, qəşəng nə bilim. Deməyəcəm də qurbanım. Adam var ki, heç yana getmir də dağa, bağa nə bilim. Mən saydığım kurortlu yerlərə getmir, amma qabiliyyətlidir. Qəşəng geyinir ki, ən batını ruhunu bir dənə qappaz. Bax super bir dənə mala bax, bukle. Gəl bir dənə bax materialına, denə ki, Nuruş qəşəng 95 95 manata. 95 manata qurban olub. Bunun belə lituçkaları da var ha. Superləri var, qəşəng. Ekranı bəyənək, xanımlar zəhmət olmasa canlımızı paylaşaq. Əsil zadəgan malı. Ürəyi bütün bizim Azərbaycan xanımları vallah hamısı zadəgandır. Tezə söz zadəgan. Nə olub ha bizim xanımlarımıza? Bax, bunu neynədir? Bu heç qaldı. Gələn kimi 80 manata bu çatdırılma ilə elə. bu pramo setişni haqqı hesabdır da. Trikotaj Filiallarımızda var, bəli. Platiya ürəyim höllənir Nuruş. Mən isti bir şey yox ha belə qabiliyyətli, belə bir də qısa belə batilyonları da var. Geyinir. Da Alyuka Hansı qara paltonu deyirsiniz xanım? Yazıb xanım qara Yenə- paltonu içiyədir. hansı? A, o burası skanlı. Yəqin, hə, qaşla olan deyir, Bu bir işləməsin. sənədir. Bu Bunu deyirsiz. 235 manata yoluçlu. Bu 95 manat ələ düşən mal deyir ha. Qış sezonu Bəli, bütün körpədə dünya ziyafət istirahətə var. çıxır da. Yəni vəsə istehsal, ixracat bitir ki, maldan kalanıq. Gəlin vaxtında bəhrələnin. Necə bu deyirsiniz? Bu Yəqin bunu sənədir. deyir, hə xanım. Aa, bu 235 manata. Bunu nə qədər izləyicimiz var? 53. Bu 53 adamın əzizlərimizin xətrinə bunu geyinəcəm. Məndə prıvıçka deyil, canlıda mal giymək ili вообще də. Ну, я ради вас giyinəcəm görüm. Mən kimi qızınla əksi gəməyə. Jenski şeydir də. Seva, bir də bura gəl. Yayına bir dənə bax Seyma. Hə, zir qızlar, qızlar. Nazlar, nazlar necə? Oh, mən də çaba gedir ha mənə də. Şevka, Qəşəng yaraşdı. Hə? Qəşəng yaraşdı. Qəşəng yaraşdı. Əsl stilindir də Nuruş. Hə, ba, ba, ba. Rəngi zad olmayıb ha. Anca ba belə. Sən Allah mala Gözəldir. baxın, Buradan duran qurban olum. nəsə elədi. Gözəldir. Angliski varatnik. Oxu bas. Mex. Ox işarəsini bas. Nə var? Mex naturu mexi çıxır. Bu bilsən nədir? Bu da əcbin, əcbin. Yox, sumka tutmayacağam mən. Nəyəm bəyəm sumka da tutub. Bax, 235 manat. 10 il geyin də va bu malı. 10 il geyin. Bəyəndim ha bunu. Mən bu primerka Şurada eləməmişdim. düzəltmişdi. Hə, qaldır yuxarı. Aha. Sonra Ölçüləri neçədir Nuranə? Last Qaranı. standartdır da qurban ol. Bunu 42-də geyinir. Gəl, gəl bura, buna bax. Qiymətini qeyd elədi xanım. Seva, zəhmət olmasa qabağa gəl. Hə, bax bunlar 42-52 gedir də. Bunu 44-ə də verirsən geyinir, 48-ə də verirsən geyinir, 50-yə də verirsiniz. İndi sizə bir də Anyuka. Haycan. Anyuka bunu kim gözləyirdi? Anyuka bunu kim Onun gözləyirdi? müştərimiz. Dastavkaya göndərəcəm onu. Sən bunu dastavkana meydana qoydun da. Bu da bir sən nədir? Bildiyi baş şedevr mən buna deyirəm. Daimi Natural müştərimiz. Nə? Daimi müştərimiz istəyirdi onu çatdırılmaya Natural, göndərəcəm. amma qiymət bahadır da qurban ol. Qiymət bahadır da. 500 manat necədir? Hə, Anyuka. O, Belə pisdir. Yo. Anyuka mala bax. Qarapçko stil, bu da bütöv bilsən nədir? Tülkü. Anyuka, səndən ilhamlana bilmirəm. Mənim dostlarım yoxdur, Könül müəllimədir, Gülbəniz müəllimədir. Lalə xanım, bəli var. Cefcafdır. Bunlar yoxdur. Dökülən rənglər yoxdur. Gediblər də istərlər soyuq rənglər. İndi gəl bunu çıxart da qaldım, bax bu ilə qal. Yox, çıxartdım. Bu da böyük endirimlə bu neçə partiyaya getizdir. 200-lü deyə, bir yüzü yoluçnu. Правильно? Mhm. Buna bax, sağlı mexlara sizə bax. Bu da naturallı mex. Naturallı mex. Mexi Həmən- çox qəşəngdir. Sağ olun. Bu da 200-lüdür. Bir yüzün gördünüz, axırayacam. Bir yüzü də bura. belə. Elmlərə palto gəlmişdi. Burada gəlibsə göstərərsinizmi? O paltonu elə çörək eləyib satdıq. Amma yenə gələcək. Bunu geymirəm. Ürəyim höllənir. Gedib də üst geyimlər gəldi, onlar göstərir. Gedək. Bax dünən açdım bunu Türkündə Sertep firması. Bildiniz də Norka Mexna ölçü aralığı 44-dən Ekranı bəyənək xanımlar 44-dən zəhmət 50-yə olmasa. kimi qiymət 135 manata. Plaşovka ot kimidir də. Vallahi qol olmağına baxma, amma verxni qış geyimidir. Şimdi adam var ki, qolu bax belə geyinir. Dedim ha qiyməti bulu düşməsin. Sonra nə gəldi? Bax bunu aldıq ölçüləri bitmişdi. Bunu sordun, sordun. Karakul Zinət Burberiyə. Burberi deyir. Sofada prikalvitsa. Bu karakula bizə dedi. Karakulça. Hiç görürsən. Bax bu da. Yeri var, bu da geyinim. İstəyirsiniz bundan da geyinim. Anuka geyinim yoxsa avtoritetim düşər. Bax da. Sən ya, geyinim də. Cefcaf yazıb axşamın xeyir. Ay gələrdin də cefcə bir yaxdan sizi arzulayıram ki, Filialıdır. bir yaxdan sizi Qəşəng arzulayıram ki, harda bu mən dögünən Çox qəşəng. Sirdeçkam. Sen nə olub qurban olum? Nə çax çöl edirsiniz? Seva nə olub başıma dönüm? Heç bir şey. Sən yayımda. Salamatçılıqdır. Salamatçılıq. Qızlar, qızlar. Nuruş 50 ölçü palto göstər, gəlim götürüm. Gəlmə, Ayda mən xan. özüm getirəcəm, narahat olma. Qızlar, qızlar. Nazlar, nazlar. Nərgiz butik ziyafət yayımımıza qoşuldu. Qızlar, qızlar. Axşamınız nazlar, xeyir olsun. Nazlar. Mənim dostlarım buradadır. Samı qlavni. Axşamınız xeyir. Müəllimə. Haycan. Boşum da, boşum. Bax Nəsə, o nəsə. Hı. Naturalni, qəşəng. Əsas model Aa. göstərək. Əsas bu model ili bu model. Sağlı mala baxın. Qoy hamı Qəşəng, geyinsin. super. Bax bu il qış olmayacaq demək, bu il qış olmayacaq sözü qüvvəsində qalır. Bax da qurban olum. Hava da Nuruş elə. kökəlmisən, bağlaya bilmirsən zamoku nəsə. Balaca razmer geymişəm, ola bilər. Qurban olum. Kökəlmişəm. Kökəlmişəm. Canım müdürüm. 94, Allah canını sağ eləsin. Gəlin biraz Nərgiz normal yazaq butik. da. Reaksiya vermə də qurban. Normal yazaq. Canım müdürüm. Ədəb, Aynur sənə görə qoşulmuşam. ədəbsizə nə durub normal danışır. Görsən ki, Nuruş. Müdürüm mənə görə qoşulub. Qoşulsun da nədən? Bəli, bəli, bəli. Əziz qızlar, qızlar, nə istəyirsiniz göstərim sizə? Bəli, inşaatçılar filialında da var bu. Yun dəstlər göstərərsiz. Bir də yun dəstlər var ki, Ünvanımızda da var. Bunun sortu, sortu, sortu. Axşamınız xeyir, yorulmayasınız. Sizdə daxili kredit var, yoxsa nağdır? Bəli, daxili kredit var. Aldığın məbləğin 50%-ni ödəyirsən, 50%-ni də 2 aya, 3 aya ödəyirsiniz. Nuruş paxıllıq verirsən, Nuruş. Paxıllıq hissi nədir məndə çoxdan yoxdur. Nəyə paxıllıq verəcəm? Bax bu da super bir də üst geyimidir. Bu uca uzun modeldir, udlinionludur. Bu da çox qabiliyyətli deyə. 42-dən 50-yə kimi. Qiymətlərini qeyd edir də xanım. Göstərdikcə modelləri qiymətlərini qeyd edir. 145 manat. 145 manat. Sonra bax bunun bu modeli. Bunlar hamısı ayrı-ayrı deyə qucaqla. Salam, axşamınız xeyir. 145 manata bax bu material su keçirmir. Bu da çox şokoladlı deyə belə. Palto göstərərsiz. Yeri var da qaldırım çırpım özüm. Özümü bu canlıda. Bax qızlar Kahvenin üstünə. Nərgiz Butik Əhməddir. Qoşuldu yayımıza. Axşamınız xeyir olsun. Qızlar, qızlar. Nazlar, Mən nazlar. xanım yazıb demək istəyir, məndə çoxdur. Ceyran Allah şamil mi? Allah müdürümü canı sağ eləsin. Ənkə patron oturur e. Mənim müdürüm Mətan xanımdır. Bax 15 manata. Orta yaşlı qadın üçün toy donları göstərin. Bizim müdürəmiz Baxın Mətan orta yaşa da orta yaş var ki madnyaş Hə, var. aynen. Elmlərə gedin xanımlar palto üçün. Nərgiz Bax, mutik Allah ziyafəti bəlanı yazıb. versin səni. Aynen. Nərgiz Allah səni Mətan bəlanı. xanım yazıb. Ay qız. Aa, qurban ol, bu günləri qucağına biçerli satmışam. İnşaatçılar bir bax Allah şahidi seva deyə dinən də qurban ol. Gedib qucaqla inşaatçılar da geyindi gəldi məndən aldı. Könül müəllimə yazıb axşamınız xeyir, dəyərli Nərgiz ailəsi. Müəllimə gəl Necəsiz? çıx da qurban olum. Mənim Yaxşı bir olasınız. Siz bilirəm. necəsiz? Könül müəllimə gəl çıx da Nuruş tək. Aa, Nuruş. Tək meydanda da olsa Üzvə canlı. nələt Nurayna. Sabahdan Nərimanov mal girişi bitdi. Bizə lazım indi. Kimə Lazım idi. lazımdırsa, hansı Ay filial Mətan xanım, istəyirsə- bizim müdürəmiz siz sizi. Mənə bax, hansı filial istəyirsə, elmlər, inşaatçılar, nə bilim Əhməddir, Sumqayıt, mal istəyirsinizsə Şamil müəllimi görün. Mən də yığacam sizin üçün mal. Nə mal istəyirsinizsə deyir. E plus əziz dəyərli izləyicilərimiz, fikrimiz var. Nərimanov filialının fikri var. İnşallah yaxında, çox bir yaxınlarda gözəl Gəncədə filial açar. Get. Elmlərdən sizə xanımlar paltolar çatdırılma edə bilərik.